bir parfümə xoş gəlmisiniz. Əvvəlcə keçin baxın, darıxmayın, tələsməyin. Çeşid boldu, seçin baxın. Razı qalır hər bir alıcı. 48 saat qalıcı ətirlərdə bizdə ancaq. Hələ bir bax. Mən bilirsiniz nə lazımdır? Nə lazımdır? Deyin birin, adı belə ağlımda deyil. Gəlin göstərim şəkilim. Hə, bax bu çox qəşəng ətirdi. Bizim müdiriyyət gətirdi. Fransadan gəlib özlə. Qiymət nədir? Bir dənə gözlə nə ucuzdur, nə də ki baha. Cəmi 14 manat. Aha, başqa nələr var ki sizdə? Baxın nələr yoxdur bizdə. Yağlar var qram qram, 2 qram alana 1 qram hədiyyə özlə. Bir dənə gözlə, padır qonu deyim gəlsin. Uzaqda dursa gəlməsin.